Yaxşı pul var dediyimiz işlərdən biri də ətriyyat işidir. Ətriyyat işinin istər səyyar satışında, istər polqa qrup satmaqda, istər onlayn satışında və istərsə də mağaza satışında yaxşı qazanç var. Və biz əgər ətir işinə girmək istəyiriksə, ilk addımımız Attar Qəllərinin inşaatçılar, Bakıxanov və yaxud da Memar Əcəmi filiallarına gəlməkdir. Gəlib, Allahın izni ilə bizimlə və digər əməkdaşlarımızla məsləhətləşirsiniz. Bir yerdə bizim əməkdaşlarımız sizlərə ətirlər tövsiyə edir. Bir yerdə ətirləri seçirsiniz, həmçinin flakonlar, qablar, qrafinlər, parfum, şpriz, ad yazan aparat, nakleyka və s. ətir işinə, ətir mağazası açmağa nə lazımdırsa, hər şeyi bir yerdə seçirsiniz və sizin mal yığılır, sizə təhvil verilir. Və ən əsası da, əgər 5000 dəyərində 5000 dəyərində ətir alsanız, 5000 manat dəyərində ətir alsanız, sizə mağaza açmaq üçün gördüyünüz bu qrafinlər hamısı hədiyyə olunacaq. Və bu qrafinlər necə hədiyyə olunacaq? Götürdüyünüz ətir miqdarı, məsəl üçün 100 seşit, 150 seşit, 200 seşit, məsəl üçün nə qədər ətir götürəcəksiniz 5000 civarında, o civarda həmən ətirlərin qrafinləri sizə hədiyyə olunacaq. Kim əgər bu işə girişmək istəyirsə, Attar Qəllərinin Əcəmi, Bakıxanov və yaxud da inşaatçılar filiallarına yaxınlaşa bilər.